Sənin haqqında çox şey deyə bilərəm. Çoxları inanmaz, amma təbii ki, on tərifə ehtiyac yoxdur. Hər vaxtınız xeyir olsun. İlk öncə mən istəyirəm bizi izləyən tamaşaçıları salamlayam və bu gün də çox vacib olan can sağlığı arzu etmək istəyirəm hər birinizə. Əsas odur ki, ölüm itim olmasın, can sağlığı olsun, ruzi bərəkət olsun. Hər zaman belə deyək ki, arzularım bizim xalqımızla, millətimizlə bağlıdır. Çünki istəmərəm ki, birinin süfrəsi lap bol olsun artıqlaması ilə birində heç nə olmasın. Allah hamının süfrəsini bol eləsin, biz də onun içində. Sənə də minnətdarlığımı bildirmək istəyirəm ki, nəinki proqramlara bizi dəvət edirsən, hətta bu gözəl Azərbaycan görmədiyimiz bu gözəl məkanları bizi gəzdirirsən. Kaş ki, o günlər bir də olaydı və kaş ki, yaxın müddətdə o günlər qayıdardı. Kanımı içti, kanımı içti, kanımı içti.